Salam, hər vaxtınız xeyirli olsun, dəyərli kanal izləyicilərimiz. Sizə yeni bir ev çəkib təqdim edəcəm. Burada qaraj hissəsi nəzərdə tutulub. Bu da bizim yolumuzdur. Bura evimizin alt mərtəbəsidir. Bura qaraj hissəsidir. Burada da yaşayış üçün hamam otağımız. Qeyd edim ki, istipoldur bura. Sağda bir otağımız yerləşir. Burada da mətbəx nəzərdə tutulub. Ümumi olaraq 5 otaqdan ibarətdir. Qeyd edim ki, paket kupçadır. Burada ikinci mərtəbəmizin dəhlizidir. Sağda qonaq otağımız yerləşir. Solda belə bir mətbəxdir. Bir yataq otağımız dəhlizimizlə üzbəüz yerləşir. Burada digər yataq otağıdır. Burada hamam otağımızdır. Dəyərli izləyicilər, evimizin qiyməti 78 min manatla satışa çıxıb. Müştərilərimizə evin sahibi tərəfindən endirim də olacaq. Əlavə sualınız olarsa, videomuzun aşağı hissəsində qeyd olunan nömrələrlə əlaqə saxlaya bilərsiniz.